1917-ci il aprelin 15-20-sində Bakıda Qafqaz müsəlmanlarının qurultayı keçirilib. Müsəlmanların ümumqafqaz qurultayı Rusiya müsəlmanlarının siyasi həyatında mühüm rol oynadı. Siyasi hadisələrin həmin mərhələsində onların mənafelərini ifadə edərək Rusiya müsəlmanları milli hərəkatının gücləndirilməsi yollarını, demokratik respublika prinsiplərinə söykənən dövlət quruluşu seçimini müəyyənləşdirdi. Hər il aprelin 15-i dünyanın bir çox ölkələrində Ekoloji Biliklər Günü kimi qeyd olunur. Bu bayramın tarixçəsi 1992-ci ildən başlayır. Həmin il Rio-de-Janeiro'da BMT-nin ətraf mühitin problemlərinin müzakirəsinə həsr olunmuş konfransı keçirilib. Aprelin 15-i Beynəlxalq Mədəniyyət Günüdür. Bu tarix 1935-ci il aprelin 15-də Vaşinqtonda Bədii Elmi Müəssisə və Tarixi Abidələrin Mühafizəsi və Qorunması haqqında imzalanmış müqavilə ilə əlaqədardır. Bugün beynəlxalq hüquq təcrübəsində Reyrix Paktı kimi də tanınır. Belə ki, Ümumdünya Mədəniyyət Gününün qeyd olunmasını ilk dəfə 1931-ci ildə Belçikanın Brügge şəhərində keçirilən konfransda rəssam Nikolay Reyrix təklif edib. Görkəmli elm xadimi, tibb elmləri doktoru Akademik Zərifə Əliyevanın xatirə günüdür. O, 1923-cü il aprelin 28-də Naxçıvanda doğulub. Azərbaycanda oftalmologiya elminin inkişafında Zərifə Əliyevanın müstəsna xidmətləri var. O, vaxtilə Azərbaycanda geniş yayılmış traxomanın kimya və elektron sənayelərində peşə fəaliyyəti ilə bağlı göz xəstəliklərinin öyrənilməsi, profilaktikası və müalicəsinə, habelə oftalmologiyanın müasir problemlərinə dair bir çox tədqiqatların müəllifidir. Zərifə Əliyeva həmçinin yüksək ixtisaslı səhiyyə kadrlarının hazırlanmasına böyük əmək sərf edib. Azərbaycan Sovet memarlığının banilərindən biri, memarlıq tarixçisi Professor Sadıq Dadaşov 1905-ci ildə Bakıda anadan olub. Azərbaycan memarlıq irsinin ilk elmi tədqiqatçısıdır. Azərbaycan Texniki Universitetinin, Nizami Kinoteatrının, Bakı Musiqi Akademiyasının, Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyinin binası onun əsas işləridir. Sadıq Dadaşov Nizami Gəncəvinin 1946-cı ildə Gəncədə, 1949-cu ildə Bakıda qoyulmuş abidələrinin layihə müəllifidir. Xalq artisti Telman Adıgözəlovun xatirə günüdür. O, 1953-cü ildə anadan olub. Azərbaycan Dövlət İncəsənət İnstitutunun dram və kino aktyorluğu fakültəsini bitirib. 1980-ci ildən Akademik Milli Dram Teatrında fəaliyyətə başlayan aktyor teatr səhnəsində yadda qalan obrazlar yaradıb. Yaşlı inəkli adam, oradan buradan, qonşular televiziya tamaşalarında, Nəsimi, Üzü Küləyə, Xatirələr Sahili kimi filmlərdə xarakterik rollar oynayıb. Avropa İntibah dövründə yaşamış ensiklopedik alim, riyaziyyatçı, mühəndis, ixtiraçı, rəssam, heykəltaraş, memar, musiqiçi və yazıcı Leonardo da Vinci universal insan kimi xatırlanır. İkinci minilliyin adamı seçilmiş rəssamın maraqlı ixtiralarından biri 36 lüləli topdu. O, həm də vertolyotun, sualtı qayığın, skafandrın, deltaplanın, hətta velosipedin çertyoşunu çəkib. Esteri xalq artisti Alla Pugaçova 1949-cu il aprelin 15-də Moskvada doğulub. Çox şaxəli yaradıcılığı pop musiqi, soul, blues, etno, soft rock, şanson və hətta punk tərzlərini əhatə edir. Repertuarında yer almış 500-dən artıq mahnının 100-ə qədəri öz bəstəsidir. İndiyədək 19 albomu işıq üzü görüb.